Mayın 20-si Azərbaycanın xalq şairi, görkəmli ictimai-siyasi xadim Sabir Rüstəmxanlının anadan olmasının 75 illik yubileyi tamam olur. Bu münasibətlə gənclərin təşəbbüsünə və inkişafına dəstək ictimai birliyinin təklifi və Davam Gənclər Hərəkatının təşəbbüsü ilə xalq şairinin bir qrup gənclə görüşü keçirilib. Görüşü giriş sözü ilə açan Davam Gənclər Hərəkatının sədri Nihat Allahyarlı sözü Sabir Rüstəmxanlıya verib. Tədbirdə çıxış edən Sabir Rüstəmxanlı eyni zamanda gənclərin suallarını cavablandırıb. Bugün kısa zamanda Azerbaycan'da özüne kifayet kadar nüfuz kazanmış Gənclər Təşkilatı, Davam Gənclər Təşkilatının qonağıyam, dəvət edilir. Mən cavanlarla görüşe həmişə xüsusi əhmiyyət vermişim ve bütün ömrüm boyda gənclərin bir növ himayədarı olmuşam. Həm ədəbiyyatda, harada işləmişəmsə yeni gənc istedadların ortaya çıxmasına, bəzən iç yüzlərini görmədən, amma onların ortaya çıxmasına, inkişafına kömək eləmişəm. Ona görə də gənclərin hər bir dəvəti mənə çox xoşdur. Bu yaxınlarda ADA Universiteti dəvət eləmişdi. Onlarla ilk dəfə, neçə ildən sonra ilk dəfə mən universitet tələbələri ilə görüşdüm onda. Çox təəssüf ki, ölkədəki həm müharibə şəraiti, həm bir sıra subyektiv amillər, bu iqtidar müxalifət söhbətləri və ədəbiyyatı da bəzən bu ölçülərlə dəyərləndirmək yazıçılarımızın, şairlərimizin yolunu universitetlərə bağlayıb. Son vaxtlar mən bir pedagoji universitetdə 2 il bundan əvvəl bir görüşü xatırlayıram. ADA Universitetində, onda da pedagoji universitet mənlə görüş deyildi, ümumi bir müzakirə idi. Bir də ilk dəfə bu Davam Gənclər Təşkilatı dəvət edib. Mən belə çox böyük həvəslə gəlmişəm. Həm də bunu təsadüfən elədi ki, mənim doğum günüm ərəfəsindədir, onu bilərəkdən eləyə bilər, bilməyərəkdən eləyə bilər, onu deyə bilmərəm. Amma bilirsiniz, müharibə yeni bitib. Müharibə 44 gün ərzində vuruşan, o torpaqları azad edən Azərbaycan gəncləri idi. Azərbaycanın bütün tarix boyu həyatında həmişə gənc nəsil mühüm yer tutub. Ona görə də gənc nəsillə nisbətən yaşlı, təcrübəli həm ədəbiyyat adamlarının, həm sənət adamlarının, başqa sahələrdə çalışan mütəxəssislərin, alimlərin tez-tez görüşməsi son dərəcə vacibdir. Təcrübənin ötürülməsi, milli duyğuların ötürülməsi, ondan sonra yaşlı nəslin bilgilərinin yeni nəslə ötürülməsi, bu ənənənin ötürülməsi, yəni bir yolun bir yol var, o yolun qırılmasına imkan vermir və yol davam edir. Ona görə də biz bu görüşləri mənə elə gəlir ki, genişləndirməliyik. Vaxtı üçün mənim yadıma gəlir, biz bəzən bir gündə 2-3 görüşə gedirdik. Yataqxanalara, universitetlərə, zavodlara, ondan sonra fabriklərə. Və bizim öz yaddaşımızda da o görüşlər silinməz izlər bıraxıb. Ona görə bəzən gənclərdən giləylənirik. Gənclərdən giləylənmək lazım deyil. Onlarla iş görmək, onlara yaxınlaşmaq, onlarla söhbət eləmək və bir çox şeylərdə onların problemləri ilə maraqlanmaq lazımdır. Onda məncə bu bizim ümumiyyətlə yeni nəslin həm vətən sevgisi ilə, həm də ümumiyyətlə ölkəmizdə gedən ictimai prosesləri daha dərindən bilmələrinə kömək eləyər və onların bu milli ruhda əsl vətəndaş kimi böyüməsinə kömək eləyər, yardım eləyər. Bugün Davam Gənc Hərəkatı Azərbaycan xalq şairi Sabir Rüstəmxanlı ilə görüşür. İstiqlalçı deputat Sabir bəy bugün gənclərə son 44 günlük vətən müharibəmiz haqqında yazdığı poemadan danışacaq. Onun imzalanma günü keçiriləcək. Və həm də bilirsiniz ki, şairimiz 75 illiyini qeyd edir. Davam Gənc Hərəkatı Azərbaycanın milli mənəvi dəyərlərinə, ideoloji, gəncliyin ideoloji yetişməsinə dəstək verən bütün insanların əməkdaşlıq eləməyə maraqlıdır. Və düşünürəm ki, Sabir bəy də gəncliyin, Azərbaycançılıq ideyalarının təbliğini ən yüksək səviyyədə həyata keçirən bir şairimizdir. Və düşünürəm ki, çox maraqlı bir görüş baş tutacaq bugün. Qeyd edək ki, görüşdə Azəri Türk Qadınlar Birliyinin sədri Tənzilə Rüstəmxanlı, Azərbaycan Kərkük Mədəniyyət və Əməkdaşlıq Mərkəzinin sədri Məlahət Qurbanova, Azərbaycan Şimali Kipr Dostluq Cəmiyyətinin sədri Orxan Həsənoğlu, Gənclərin Təşəbbüsünə və İnkişafına Dəstək İctimai Birliyinin sədri Toğrul Allahverdili iştirak ediblər.